Ermənistanın təhlükəsizlik üzrə eksperti, Enaket Analitika Mərkəzinin rəhbəri Tigran Abramyan Azərbaycanın Qarabağdakı erməni icmasına psixoloji təzyiqlərin başladığını iddia edib. O iddia edib ki, güya Azərbaycan və Türkiyədən dırnaq arası Arsaqdakı ermənilərə şübhəli zənglər gəlir. Abramyan iddia edib ki, separatçıların təhlükəsizlik xidmətinin bu cür zənglərə əhəmiyyət verməmə tövsiyəsi də heç bir problemi həll etmir. Abramyan fikrincə, qondarma qurumu nümayəndələri yerli əhaliyə xəbərdarlıq ediblər ki, tanımadıqları nömrələrdən gələn zəngləri qəbul etməsinlər. Hətta qəbul etsələr belə bu barədə onlara məlumat versinlər. Son günlərdə xəbər gəlib ki, Qarabağda Azərbaycanlılar tez-tez yerli ermənilərə zəng vuraraq onlardan evlərini satmalarını istəyirlər. Bu erməni əhalisində narahatçılığı daha da artırıb. Azərbaycanlılar Dağlıq Qarabağın əvvəl-axır özlərinə məxsus olacağını deyərək onlara mənzillərini satmalarını təklif edirlər. Qarabağdaşı tanışlarımıza zəng vuraraq bunun təşdüş yoxsa kütləvi xarakteri daşıdığını öyrənməyə çalışıram. Belə görünür ki, Azərbaycandan gələn zənglər bundan sonra daha da çoxalacaq. Yaranmış yeni şərtlər üzündən Azərbaycanın informasiya təxribatlarının başqa təzahürləri də ola biləcəyi açıqdır. Azərbaycan artıq Qarabağ ermənilərinə qarşı total psixoloji hücum başladaraq qorxu hissini artırmağa və Qarabağı boşaltmağa çalışır. Maraqlıdır, erməni tərəfinin bu cür oyunbaz xarakterli uydurma informasiyalar yaymaqdan məqsədi nədir? Söylənə fikirlərə münasibət bildirən Azərbaycan Milli İstiqlal Partiyası funksioneri Əli Orçovun sözlərinə görə, bu cür dezinformasiyaların yayılması ermənilərin növbəti hoqqabazlığıdır. Əvvəla hələlik Xankəndiyə və digər bəzi yaşayış məntəqələrinə Rus sülhməramları və separatçılar nəzarət edirlər. Təbii ki, gec-tez rəsmi Bakı həmin yerlərə də nəzarət əlinə alacaq. Fakt odur ki, hazırda bizim ora nəzarətimiz yoxdur. Belə bir şəraitdə başlayan hansısa vətəndaş niyə ora zəng vursun ki? Təbii ki, bütün bunlar ermənilərin növbəti uydurmasıdır. Bunu etməkdə məqsəd odur ki, Azərbaycanın Dağlıq Qarabağ məsələsi ilə bağlı beynəlxalq müstəvidə qaralasınlar. Belə bir görüntü yaratmaq istəyirlər ki, güya Bakı Qarabağdakı erməniləri psixoloji terrora məruz qoyur. Son günlər davamlı olaraq bu məsələnin ortaya atılmasında məqsəd budur. Zaten 10 noyabr razılaşmasından sonra Qarabağa qayıdan ermənilərin real sayı elə də böyük deyil. Baxmayaraq ki, Rusiya tərəfi bununla bağlı rəqəmləri şişirdir, amma buna inananlar azdır. Bəzi ciddi mənbələrin yaydığı məlumatlara görə Qarabağdakı ermənilərin sayı heç 40 min nəfərə də çatmır. 30 illik işğal dövrü ərzində əhalinin sayını artıra bilmədilərsə, bundan sonra necə artıracaqlar? Məhz bu baxımdan hesab edirəm ki, kimin nə deməsinə asılı olmayaraq, biz öz işimizdə olmalıyıq və elə şərait yaratmalıyıq ki, yerdə qalan ərazilərin də bizim nəzarətimizə keçməsi tezləşsin.